Yapon mətbuat xidmətindən verilən məlumata görə Xəlilov Elvar Mirzəliyəkbər oğlu uzun müddət partiyayla əlaqə saxlamadığı ərazi ilk partiya təşkilatının işində iştirak etmədiyi üçün Yap Səbəli rayon təşkilatı idarə heyətinin 22.9.2020-ci il tarixli qərarı ilə partiya sıralarından xaric olunub. Azərbaycanda bugün COVID-19'a 2317 nəfər yoluxub, 2109 nəfər isə qalıb, 36 nəfər isə vəfat edib. Nazirin əmri ilə Gəncə Şəhər Baş Polis İdarəsinin baş müstəntiqi polis mayoru Fərid Məmmədov vəzifəsindən azad olunub. Digər əmr ilə Fərid Məmmədov Kəpəz rayon polis idarəsi tədqiqat bölməsinin rəisi təyin olunub. Qeyd edək ki, Fərid Məmmədov 1-ci Qarabağ müharibəsi şəhidi Şərif Məmmədovun oğludur.